Xarkov Ukraynanın nəzarəti altındadır, regionun mərkəzində təmizləmə əməliyyatı aparılır. Yeniyavaz.com xəbər verir ki, bu barədə Xarkov Vilayət Dövlət Administrasiyasının sədri Oleksiy Niqubov Telegramda bildirib. Onun sözlərinə görə şəhər Ukrayna Silahlı Qüvvələri, Milli Polis və Terror Müdafiə Qüvvələri tərəfindən təmizlənir. Rusiya qüvvələri tamamilə ruhdan düşüb. Birbaşa Xarkovda düşmən texnikasının yolun ortasında qoyub 5-10 nəfərlik bütöv qruplar Ukrayna qoşunlarına təslim olurlar. Onlar Ukrayna Silahlı Qüvvələrinin ən azı bir nümayəndəsi görən kimi təslim olurlar. Dövlət administrasiyasının rəhbəri bildirib ki, Ukrayna hərbiçiləri çövbəyə tam nəzarət edirlər. Rusiya təcavüzkarının Lipetsk istiqamətində, Volçansk və Belgorod istiqamətində hücumu davam edir. Biz Rusiya texnikasından ibarət ayrı-ayrı kolonları dağıdırıq. Ukrayna silahlı qüvvələri öz mövqelərində fəal döyüşür.